hörmətli izləyicilərim, adamı aparır yuxuya. Bir dənə obyektəyəm. Sizə bir dənə smart kamenlər təqdim edəcəm ki, yəni gözəlliyə baxın. Bir yaxda özümə fikirləşirəm ki, ayda Tural, sən niyə bunu alıb evə qoymursan? Bu qədər evlərə gedirəm, evlərdə hamısında smart kamenlər var. Təsadüfən gəlib çıxmışam smart kamenlərin mənbəyinə. Bura Aptavoy dəyərli izləyicilər, qiymətləri Aptavoy qiymətləridir və bütün respublikaya buradan smart kamenlər paylayırlar, satırlar. Sizdə hamısını göstərəcəm, növlərinə bir dənə diqqətinizi cəlb eləmək istəyirəm. Bu buxarlı kamendir. Cürə belə 3D-si var bunun, təbiiliyi var, çox gözəl. Bir dənə buna baxın əzizləyicilər. Təsəvvür edin, televizor altında, TV-nin altında belə bir kamen qış ayında. Mənbəsindəyik də, göstərəcəm. Sona qədər baxın, elə bir qiymətlər söyləyəcəm ki sizə. Deyərsiniz ki, bu obyektə baxanda adam o qiymət təsəvvür eləmir, yəni münasib baxımından. Keçək bir modelləri mən sizə görsədim. Adama bir ideyalar gəlir. Belə qiyam qıraqda, şomenin qırağında, bunun səsində. Dəyərli izləyicilər, sizə bir şey görsədim. Deməli, bu 3D olan şomendir. Gür işıqda da effekti görsənir. Bunlar amma 3D olmayan şomenlərdir. Gür işıqda bir balaca görüntüsü azalır. Bundan əlavə də görürsünüz, obyektin sahibi belə bir teksturalardan istifadə edib ki, təsəvvür olsun sizdə ki, evinizdə belə bir gözəllik olacaq. Əgər təmirlidirsə, heç fikir eləməyin. Hazır panellər də var, təmirli evlər üçün. Mən sizə onu da göstərmək istəyirəm, mərmər tekstura ilə. Amma birinci çayları qarışdırıb, xahiş edirəm. Çaysız olmaz da, yəni bu təqdimat. Təmirli mənzil üçün nəzərdə tutulmuş smart kamendir. İstəsəniz rəngini dəyişə bilərsiniz. Twistidentin yerinə. Düşünməyin ki, evim təmirlidir, daha bunu eləyə bilmərəm də mən. Polna əmələ gəlir, dəyərli izləyicilər. Mən sizə başqa modellərdə görsədim. Bilirəm, çoxunuz üçün maraqlıdır. Elə mənim üçün də maraqlıdır ki, 1000 dənə kameni bir arada görməmişdim də mən daha doğrusu. Gələk bir də o birisilərlə baxaq. Çox gözəldirlər, əziz izləyicilər. Biri-birindən fərqli, təbii odun kameni, burada ocaq, bu tüstülü. Bunu görmüşsünüz, bir dənə buna baxın. Bəh. Burada böyük, yəni təkrar açıq olmasın, televizor altı üçün olan kamenlər, burada təbii odunlardan. Burada İtalyan dizaynında olan nostalji kamenlər. Və fərz edin ki, evinizdə belə olacaq da, eynisi, gözəl. Evinizin qiyməti qalxacaq, sırazdır. Abi, çox bəyəndim, məsələn, həqiqətən də deyiləndən də artıq gözəl mallarım var. Tural qardaş, çalışıb topdan satış qiymətinə gətirən məhsulları hamının evinə, həyatına gözəllik qataqda. Maşallah. Dəyərli izləyicilərim, deməli, ünvanı sizin nəzərdə çatdırıb, çox rahat yerdədir. Şəhərin tam mərkəzində, Səməd Vurğun küçəsi, Vurğun rezidensin 2-ci mərtəbəsində, zaten artıq Instagram səhifəsini gördünüz. Üzv olun səhifələrinə, zəng eləyin dəyərli qardaşa, bu mallara ən ucuz qiymətdən sahib olun. Çünki Aptavoydur, ən endirimli qiymət elə bax, bəs bu mağazadadır. Keyfiyyəti yerində qalmaqla, yüksək səviyyədə, zəmanətli. Super.